yoxdur cin dəstəm, boş. Yaxud Məkkəni mazot işlədirsən sən salanə. Bu kürəmizdir. Bu hələ mazotdur. Bu mazotdur. O, hadi burada 20 dənə məşəlimiz var. Hər gün 2 milyon litr mazot yanır hər vahiddə. 4 milyon mənim məsrəfi mazotum. Hər gün? Hər gün, ruzanı. Bunu çəndirəsəm qaza olacaq 4 milyon metr mükəb. Dünya haqq üstə mübarizə və istiqamətə baş əyir. Urmu gölü qurudu, Azərbaycan talan oldu. Ana dilimiz əlimizdən alındı. Mədənlərimiz talan oldu. Arazımız zəhərləndi, fəsaflandı. Bizim başımızdan vırıb, sürəyimizi əlimizdən alıb, susturdular. Hər kəs canın yaşadığı torpaqdan ərzişli bilsə, mənə millət bilin, o torpaq ona vətən ola bilməz. Kanun. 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 Kanun.